Çıxarıb gözümü verərdim sənə. Baxışın qədrini sən bilə bilsən. Yolunda ölərdim dediğin saat. Məni ürəyindən sən silə bilsən. Çəksən də çarpazı dağlar sinəmə, dayanıb dözərdim verdiğin qəmə. İstəsən gedərdim laf cəhənnəmə, darxıb darımca sən gələ bilsən. Gözümü dikərdim sənin gözünə, başımı qoyardım ayaq izinə, dözərdim dediğin hər bir sözünə, gedəndə arxamca sən gülə bilsən. Sənin baxışların mənim üçün yetər, baxışın çəkilsə həyatım bitər. Bizim sevgimizə gələn məsxətlər, qoşulub vəliyə sən ölə bilsən.